Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Ağsuda vətəndaşlarla görüşüb. Görüşdə Ağsu, İsmaillı, Qəbələ, Qobustan və Şamaxı rayonlarından olan vətəndaşlar iştirak ediblər. Vətəndaşları diqqətlə dinləyən nazir ayrı-ayrı müraciətlərlə bağlı müvafiq göstərişlər verib. Sonda nazir Əbülfəz Qarayev tərəfindən Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə təltif olunan mədəniyyət işçilərinə fəxri adların və medalların verilməsi həyata keçirilib. Sizden bir dinle olmuşsunuz. Doğru mu?